Dayı, bilmirsiniz necə pul çıxartmaq olar burdan? PIN kodu yığ. Enteri bas. Keş out elə. Nənə, mənə pul lazımdır. Bax, gör sandığa neynirsən. Sandığın vaxtı keçib ay balam. İndi pulu kartda saxlayıram. Ayan kart tu kart eləyim. Kartımın nömrəsini de. Mənim əzizlərim, gəncliyin yaşı yoxdur. Ruhu gənc olanları təbrik edirəm. Timoy Radno, mənim adım belədir ki, mən həmişə cavanam. Cavanlar günümüz mübarək.